Sabahınız xeyir, hörmətli tamaşaçılar. Aprel ayının 5-idir və həftənin cümə günüdür. Çox lütflü günlərdən biridir və bizə verilən yeni bir şans, yeni bir gün Allah Taala tərəfindən bəxş edilən hədəflərimiz üçün, məqsədlərimiz üçün və təbii ki, günümüzü gözəl, uğurlu, eyni zamanda enerjili, bol impulslarla, yəni pozitiv impulslarla keçirək ki, işlərimiz də avanda olsun. Salamlayıram səni. Salam, sabah xeyir və bütün tamaşaçılar, günümüz gözəl keçsin, uğurlu olsun. 5 aprel tarixində sizi görmək, sizinlə yenidən sizin görüşünüzə gəlmək çox xoşdur. Olur ki, əminəm ki, bugün darıxmayacağıq. Vacib və aktual mövzulardan ibarət məlumatlarımızı, süjetlərimizi, rubrikalarımızı təqdim edəcəyik. Başlayaq ilk olaraq təqvimdən, gəlin görək tarixdən hansı şəxsiyyətlər məhz bugün doğulub və yaxud anım günləri məhz 5 aprel tarixinə təsadüf edir. XVIII-ci əsr Azərbaycan şairi, məşhur siyasi və ictimai xadim, Qarabağ xanı İbrahim Xəlil xan Cavanşirin baş vəziri Molla Pənah Vaqif 1717-ci ildə Salahlı kəndində dünyaya gəlib. Azərbaycan xalqının orta əsrlər ənənələri ruhunda və yeni tipli realist, şifahi xalq poeziyasına yaxın şeirlər yazmış şairlərdəndir. Fars və ərəb dillərində yaxşı danışıb. Astronomiya, riyaziyyat, musiqi və poetika üzrə geniş biliyə malik idi. Onun yaradıcılığı Azərbaycan poeziyasının gələcək inkişafına böyük təsir göstərib. Görkəmli bəstəkar, pedaqoq Asəf Zeynallı Azərbaycan Dövlət Konservatoriyasının bəstəkarlıq şöbəsində Üzeyir Hacıbəylinin sinfini bitirib. Azərbaycan musiqi tarixində ilk romanslar onun adı ilə bağlıdır. 23 il ömür sürməsinə baxmayaraq, milli romans, piano və simfonik musiqinin banisidir. Cəfər Cabbarlının sözlərinə bəstələdiyi Ölkəm romansı ən məşhur əsəri hesab olunur. Asəf Zeynallı bir neçə Azərbaycan xalq mahnılarını nota alıb. Tofiq Quliyev və Qara Qarayev onun tələbələri olublar. Tanınmış piyanoçu, xalq artisti Çingiz Sadıqov 1929-cu il aprelin 5-də Bakıda anadan olub. Azərbaycan Dövlət Konservatoriyasının piano fakültəsində 1951-1953-cü illərdə Moskva Dövlət Konservatoriyasının aspiranturasında təhsil alıb. Müxtəlif illərdə Azərbaycan Dövlət Filarmoniyasının solisti və konsertmeistri, Azkonsert Yaradcılıq Birliyinin bədii rəhbəri, Yəmən Demokratik Respublikasında İncəsənət İnstitutunun təşkilatçısı və müəllimi, Mədəniyyət və Turizm Nazirinin məsləhətçisi kimi fəaliyyət göstərib. Məşhur Azərbaycan müğənniləri Rəşid Beybdov, Bülbül, Müslüm Maqamayev, Lütfiyə Rimanov, Fidan və Xuraman Qasımovalarla işləyib, onları royalda müşayiət edib. Xalq artisti, professor, əməkdar müəllim, prezident təqaüdçüsü Oktay Rəcəbov 1941-ci il aprelin 5-də Bakıda anadan olub. Azərbaycan Dövlət Pedagoji İnstitutunun fizika və istehsalatın əsasları fakültəsində təhsil alıb. Azərbaycan Dövlət Konservatoriyasını bitirib. 4 operanın, 3 musiqili komediyanın, 3 simfoniyanın, 2 oratoriyanın, 1 kantatanın, 500 mahnının müəllifidir. Pedagogika və musiqi ilə bağlı 10 monografiyası, 70 dərsliyi, 100-dən artıq məqaləsi var. Məşhur gitara ifaçısı, rəmiş kimi tanıdığımız xalq artisti Rafiq Hüseynov 1944-cü ildə anadan olub. Qədir Rüstəmov, Rübabə Muradova, Yaqub Məmmədov, Səxavət Məmmədov kimi məşhurları müşayiət edib. 2014-cü ildə xalq artisti fəxri adına layiq görülüb. 2021-ci ilin bu günü vəfat edib. Xalq artisti Vaqif Əsədov Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin dram və kino aktyorluğu fakültəsini bitirib. Cəlil Məmmədquluzadə adına Naxçıvan Dövlət Musiqili Dram Teatrında aktyor, quruluşçu rejissor, baş rejissor vəzifələrində çalışıb. Hələ aktyor kimi işləyərkən yadda qalan obrazlar yaradıb. Naxçıvan Teatrında hazırladığı Elektra uğurlu tamaşa kimi Moskva televiziyası ilə nümayiş etdirilib. Britaniya mənşəli Kanada yazıçısı Arthur Hailey 1920-ci ildə doğulub. 1955-ci ildə yazdığı ssenari əsasında çəkilmiş Təhlükəli Uçuş televiziya filmi qısa müddət ərzində populyarlıq qazanıb. Dünya şöhrətini ona hotel əsəri qazandırıb. Məşhur Aeroport romanı əsasında eyni adlı blockbuster lentə alınıb. Və bizim əvəz olunmasımız hər gün mütəmadi təqdim etdiyimiz bürclər. Bugünkü ulduz falımız nədən ibarətdir, bizim nələr gözləyir?
Aziz dostlar, hər gün demək olar ki, biz bu işləri sizə təqdim edirik və siz də izləyirsiniz. Böyük həvəslə görəsən, bugün sizi nə gözləyir adı ilə planlar qurmuşuq, müəyyən bir məqsədlərimiz var. Görəsən, ulduzların proqnozları ilə uzlaşır mı? 5 aprel tarixində ulduzlar nələr vəd edir? Qoç, qüvvənizə və potensialınıza inansanız, yaxşı nəticələr əldə edə bilərsiniz. Ünvanınıza çoxsaylı tənqidlər səslənəcək. Belə tənqidləri qulaq ardına vurun. Buğa, günün iki yarısı tərəfdaşlıq və əməkdaşlıq üçün əlverişlidir. Ciddi, ağır layihə və ya sifarişin reallaşmasını bir qədər ertəliyin. Əkizlər, uğur əldə etmək üçün ehtiyatı unutmayın. Həddən artıq çalışmayın. Özünüzü ifrat dərəcədə yormayın. Fəaliyyətinizdə rasionallıq olmalıdır. Xərçəng. Çoxdan bəri nəzərdə tutduğunuz məsələni indi gerçəkləşdirmək olar. Uzun müddət görmədiyiniz insanla rastlaşacaqsınız. Şir. Zəhmətkeş olun. Qarşınıza qoyduğunuz məqsədə çatmaq üçün bütün maneələri dəf edin. Həmkarlarınız və işgüzar tərəfdaşınızla münasibətlərinizin harmonik olmasına can atın. Qız, xəyallar və illüziyalara qapılaraq reallıqdan uzaqlaşmayın. Çox yaxın vaxtlarda fikrinizi dəyişməsəniz, mövqeyinizdə yeniliklər etməyiniz istisna deyil. Tərəzi, çətinliklər sizi qorxutmasın. Ruhdan düşməyin. Dostların əlaqələrindən, təmaslarından yararlansanız pis olmaz. Əqrəb, yaşam enerjiniz yüksəkdir. Bundan yararlanmağa çalışın. İşgüzar fəaliyyət sayəsilə yanaşı, şəxsi münasibətlərdə problemlərin həllində yardımlara ehtiyacınız varsa, məsləhətlərdən istifadə edin. Oxatan, gördüyünüz işə yaradıcı yanaşın. Rəqiblərdən üstün və təcrübəli olduğunuzu göstərin. Aktiv olsanız, problemləri həll edə biləcəksiniz. Oğlan, səlahiyyət və məsuliyyət sayəsini genişləndirmək olar. Adət etmədiyiniz, alışmadığınız işlə məşğul olmaq məcburiyyətində qala bilərsiniz. Narahat olmayın, yaxşı təcrübə əldə edəcəksiniz. Dolca, enerjinizi məqsədə çatmaq üçün effektiv variantların reallaşdırılmasına yönəldin. Peşkar fəaliyyətinizdən kənar sahədə izafi aktivlik etməyin. Balıqlar, mənasız və səbəbsiz risk etməyin. Kiçik məsələlərə görə qıcıqlanmayın. Sərvaxt davransanız, uğur əldə edəcəksiniz. Maraqlı görüş, tanışlıq ola bilər. Ünvanlı sosial yardım alanların sayında azalma var. Müşahidəçilər bunu səbəb kimi bir çox məqamları göstərirlər və çox maraqlıdır ki, bəs şərtlər necə? Şərtlərdə bir dəyişiklik gözlənilirmi? Düz demirəm? Yəni qaydalarda dəyişiklik olmalıdır. Əlbəttə, misal üçün bəzən müəyyən məqamlar var. Avtomobilə olan şəxslər ünvanlı sosial yardım ala bilmir. Niyə? Və yaxud burada ailədən iki nəfər işləməlidir və yaxud qohumlar nə qədər işləməlidir. Bu şərtlərdə bir sadələşdirməyə ehtiyac var. Ekspertlər də bunu deyir. Ümid edirik ki, bu qaydalar sadələşdiriləcək və ünvanlı sosial yardımlar ünvanına vaxtında və rahat şəkildə çatacaq. Ünvanlı sosial yardım alanların sayı azalıb. Bunun müxtəlif səbəbləri var. Belə ki, ötən il müavinət alan vətəndaşların yardım proqramından başa çatması ümumi sayıda təsir göstərib. Dövlət Statistika Komitəsinin məlumatına görə, 2023-cü ildə 64 min ailənin 272.300 üzvü ünvanlı sosial yardım alıb. Bu isə əvvəlki ilə müqayisədə 18.500 nəfər azalma deməkdir. Şərtlərin yüngülləşdirilməsi çox vacibdir və praktik olaraq şərtlər ünvanlı sosial yardıma müraciət edənlərin sayına təsir göstərir. Məsələn, sərəncamında avtomobil olan vətəndaşlarımız, ailələr ünvanlı sosial yardıma müraciət edə bilmirlər. Ona görə şərtlərin dəyişdirilməsi, baxılması və yeniləşdirilməsinə ehtiyac var. Xüsusən də avtomobillərlə bağlı şərtlərdə daha yumşaq və avtomobilin buraxılış ilindən asılı olaraq qaydaları müəyyənləşdirməsinə ehtiyac var. Ailədə hər iki şəxsin işləməsi və uyğun olaraq müraciət məsələlərinə də baxılması vacibdir. Ekspertlər isə passiv yox, aktiv sosial müdafiə mexanizminin tərəfdarıdır. Məsələn, özünü məşğulluq proqramlarının olması vətəndaşa şəxsi biznesini qurmağa və ailənin gəlirlərini formalaşdırmağa imkan verir. Dövlətdən asılılığı minimuma indirir. İqtisadçı ekspert Rəşad Əsanovun sözlərinə görə ünvanlı sosial yardımın verilməsi prosesi daha da təkmilləşdirilməlidir. Bəs görəsən, müavinətin verilmə şərtləri sadələşdirilə bilərmi?
Düşünmürəm ki, burada ciddi asanlaşdırılmalara gedəcəkdir. Ümumiyyətlə, meyarlar çox mürəkkəbdir. Bu, ümumi sosial yardımın qiymətləndirilməsi meyarları çox mürəkkəbdir. Bunun da səbəbi əslində faktiki vəziyyətdən qaynaqlandır. Necə? Əhalinin əhəmiyyətli hissəsi əmək bazarında qeyri-qanuni şəkildə iştirak edir. Sahibkarlıq fəaliyyətində məşğul olanların böyük əksəriyyəti dövriyyələrini qeyri-qanuni şəkildə həyata keçirirlər. Yəni qeyri-formal iqtisadi fəaliyyətlər o qədər çox geniş yayılıb ki, faktiki olaraq bilmək olmur, müraciət edən insanın gəliri həqiqətən mi azdır, yoxsa rəsmi gəliri azdır. Eyni zamanda uşaqların yaşı ilə bağlı şərtlərə baxılmasına və yumşaldılmasına ehtiyac var. Bütövlükdə proqramın şərtlərinin sadələşdirilməsi daha çox vətəndaşın bundan yararlanmasına kömək ola bilər. Ələkbər Salih, Zaur Həşimov, Teleser. Latin çəpgözlük adından da görür gizli çəplikdir. Gizli çəplik düz baxış zamanı ətrafdakı şəxslər tərəfindən bilinməyən çəplik kimi dəyərləndirmək olar. Patientlər özləri yaxud ətrafındakılar o çəpliyi oftalmoloq tərəfindən müayinə olunana qədər hiss eləmirlər, bilmirlər. Yəni təsadüfi müayinə nəticəsində aşkarlanır bəzən. Yaxud bəzi hallarda da patientləri görmədə ikili görmə, duman görmə, görmə zəifliyi, vaxtından tez gərginlikdən sonra yorulma halları kimi narahatçılıq verdikdə həkim müraciət edir və çəplik, gizli çəplik aşkarlanır. Əslində çox sadə bir cover test adlanan müayinə ilə çəpliyin gizli çəplik olub-olmadığını valideynlər yaxud da digər şəxslər bu halda şübhələndikdə müayinə edib onu aşkarlaya bilərlər. Əgər təhlükə, yəni narahatçılıq olsa, aşkar olmuş gizli çəpliyin təsdiqi yaxud inkarı üçün oftalmoloqlara daha ətraflı və ixtisaslaşmış mütəxəssisə müraciət edib diaqnozu təsdiq və inkar etmək olar. COP29-da Xəzərin problemləri diqqət mərkəzində olacaq. Belə ki, Xəzərin ətraf mühitinin ekoloji durumu müzakirəyə çıxarılacaq. Burada yaranan problemlər müzakirə olunaraq həlli yolları tapılacaq ki, bunların minimallaşdırılması üçün təbii ki, əsas tədbirlərdən biri də xüsusi mühafizə olunan ərazilər şəbəkəsinin yaradılmasıdır. Yəni, düşünürəm ki, bu çıxış yollarından biri ola bilər. Əslində, son dövrlərdə bu məsələnin üstünə necə deyirlər, əməli başda düşüblər. Çünki havanın təmizliyi, ətraf aləmin təmizliyi çox vacibdir. Planetimiz və planetimizin bir parçası olan bizim ölkəmiz, paytaxtımız Bakı da əlbəttə ki, bu məsələdə gündəmdədir. Abşeronda bir neçə parklar var. Bu parkların da qorunması çox vacib əhəmiyyət daşıyır və COP29-da müzakirə olunacaq məsələlərdən biri də budur, Xəzərdir və Bakı ətrafında olan ərazilərin daha da qorunmasıdır. Bax, ətraflı elə əməkdaşımızın araşdırmasında. Azərbaycanda xüsusi mühafizə olunan milli parklar yaradılacaq. Bu da öz növbəsində Xəzər dənizinin ətraf mühitinə mənfi təsirləri minimuma endirəcək. Qeyd etdiyim kimi, daimi bu Xəzər dənizinin bütövlükdə qorunması, onun deyək ki, hər hansı bir ekoloji proseslərdən zərər çəkməsinin qarşısını alınması üçün addımlar atılır. Onu da qeyd edək ki, bu il ölkəmizdə COP29 deməli platforması çərçivəsində böyük bir tədbir keçiriləcək. Bu tədbirin keçirilməsinin özü Azərbaycanın, onu da qeyd edək ki, Azərbaycanın nüfuzudur, siyasi nüfuzudur və bütövlükdə bu kimi böyük tədbirlərə Azərbaycan ev sahibliyi etdiyi bir təqdirdə daimi yeni bir layihələr, yeni bir baxış ortaya çıxır, nəticəli olur. Mən hesab edirəm ki, COP29 da öz müsbət nəticəsini verəcək. COP29-un əsas komponentləri arasında Xəzər dənizindəki ekoloji dəyişiklik problemləri də mühüm yer tutur. Bu da Xəzər dənizinin probleminin yalnız milli və regional səviyyədə deyil, həm də beynəlxalq səviyyədə iqlim dəyişmələrinə uyğunlaşma proqramları çərçivəsində həlli üçün zəmin yaradacaq.
Hazırki dövrdə, Azərbaycan müstəqilliyin əldə etdiyi dövrdə dövlətimiz bu sahəyə xüsusi diqqət ayırmağa başlayıb. Özəlliklə Xəzər dənizinin həm çirkabdan təmizlənməsi, çirkab sularından təmizlənməsi, belə deyək, fauna və florasının qorunması istiqamətində xüsusən son dövrlər mühüm addımlar atılmağa başlayıb. Bu dənizə kürlərin buraxılması, balaca balıqların, yəni nərə balıqlarının balalarının buraxılması və digər balıq növlərinin burada artırılması. Bilirsiniz, Xəzərdə balıq və Xəzərin florası, faunası, hər ikisi gələcək nəsillərimiz üçün, ümumiyyətlə insanlar üçün qida mənbəyidir və Xəzər ayrılığında bizə sağlamlıq mənbəyidir. Qeyd edək ki, Xəzər sahili zonasında hazırda 4 milli park, Abşeron, Qızılağac, Samur Yalama və Şirvan milli parkları var. Xəzər dənizi isə həm də Xəzəryan dövlətlər üçün böyük əhəmiyyət kəsb edir. Bu səbəbdən Xəzərin biomüxtəlifliyini qorumaq sərhəddində olan qonşu ölkələrində marağındadır. Nilufər Səlim, Emin Tağıyev, Teleseher. Dünən biz qeyd etdik ki, bütün dünyada 4 aprel tarixi mina təhlükəsizliyi barədə maarifləndirmə günü kimi qeyd olunur və Azərbaycanın bu gündə mina terrorundan əziyyət çəkdiyi bir ölkə kimi məhz dünyada qəbul olunmuş siyahidə ön cərgələrdən biri kimi durur ölkəmiz. Belə ki, hətta işğaldan sonra belə ermənilər tərəfindən bu mina xəritələrinin təhvil verilməməsi bu günün də aktual mövzularından biri də eyni zamanda işğal dövründə yerləşdirilmiş minalar işğaldan sonra, 44 günlük vətən müharibəsindən sonra da yeni istehsal minaların yerləşdirilməsi bugün üçün də bizim üçün çox böyük problemlər yaradır. Biz əslində bu haqda daha ətraflı danışmışdıq və çünki bina mina əleyhinə olan bir gün idi, mina təhlükəsizliyindən bəhs edərkən vurğuladıq ki, bugünün prioritet məsələlərindən biri həmin işğaldan azad etdiyimiz torpaqlarda mina təmizləmə işinin daha da sürətlənməsidir. Bu isə bir gün, iki gün işi deyil, əlbəttə bu aylarla, illərlə vaxt tələb edir. Odur ki, bu işlə məşğul olanlara uğurlar arzu edirik. Konkret olaraq da isək, Ağdamda mina təmizləmə prosesi necə gedir? Gəlin, bu haqda düşünək və ətraflı tanış olaq. Diqqət, təhlükəlidir mina. Bəli, bu nişan işğaldan azad olunmuş bütün ərazilərimizdə var. İşğal dönəmində düşmən demək olar ki, torpaqlarımızın hər qarışını ölüm saçan minalarla çirkləndirib. İşğaldan azad olunmuş ərazilərimizə böyük qayıdışı təmin etmək üçün ən vacib məsələ təhlükəsizlikdir. Elə müharibənin başa çatması ilə bərabər azad olunan ərazilərimizin minalardan təmizlənməsinə start verilib. Bugünə dək xeyli ərazi gizli düşməndən təmizlənib. İşğaldan azad olunmuş ərazilərdə 129.831 hektar ərazi minalardan və partlanmış hərbi sursatlardan təmizlənmişdir. Təmizləmə əməliyyatları nəticəsində 116.574 ədəd mina və partlanmış hərbi sursat aşkar edilərək zərərsizləşdirilmişdir. Onlardan 65.585-i partlanmış hərbi sursat, 31.919-u piyada əleyhinə mina və 19.070 ədəd tank əleyhinə mina olmuşdur. Amma bu proses sözlə ifadə olunacaq qədər asan deyil. Uzun sürən təzyiqlərdən sonra Ermənistan Azərbaycana minalarla çirkləndirdiyi ərazilərin xəritələrini təqdim etsə də onların uyğunluğu cəmi 25% təşkil edir. Ağdamda gördüyünüz bu ərazidən yüzlərlə piyada əleyhinə mina aşkarlanıb. Bəli, mina axtaran hər bir minanı aşkarlayaraq onu zərərsizləşdirdikdə hansısa bir insanın həyatda qalmasını təmin edir, onun sağlamlığını qorumuş olur. Lakin bütün bunlara baxmayaraq vətən müharibəsindən sonraki 3 il 5 ay müddətində mina xeyli sayda can aldı. Bizim 350 nəfər mina qurbanımız var. Mina qurbanlarının 70%-dən çoxu mülki şəxslərdir. Hazırda işğaldan azad olunan ərazilərimizin mina və döyüş sursatlarından təmizlənməsi işləri sürətlə aparılır. Ölkə suverenliyinin bərpasından dərhal sonra Xankəndi, Xocalı, Ağdərə kimi ərazilərdə də işlərə start verilib. Lakin ərazinin relyefi, hava şərtləri, xəndəklər, düşmənin keçmiş təminat yolları mina təmizləmə əməliyyatlarını ləngidir. Çətinliklərdən biri də mina xəttlərinin qeyri-standart olmasıdır.
Belə ki, ərazidə qarışıq mina sahələri mövcuddur. Piyada və tank əleyhinə olan minaların birlikdə basdırılması, eləcə də müxtəlif marka və təyinatlı minalardan qarışıq minalanmış sahələrin mövcudluğu işin həm təhlükəsini artırır, həm də təmizləmə işlərini ləngidir. Mina axtaranlarımızın hazırki fəaliyyəti mina ilə çirklənən torpaqları təhlükədən xilas etməkdir. Bunun üçün də istifadəsi daha vacib olan ərazilərin partlayıcı və təhlükəli sursatlardan təmizlənməsi önə çəkilir. Sonda bir məqamı da vurğulamağa özümüzə borc bilirik. Azad olunan ərazilərimizin hər qarışında sizi gözləyən bir ölüm tələsi ola bilər. Odur ki, icazəsiz səfərlərdən çəkinmək tövsiyə edilir. Bülbülün Memorial Muzeyində görkəmli Azərbaycan bəstəkarı milli romans janrının belə deyək, banisi Asaf Zeynalın 115 illik yubileyinə həsr olunmuş bir tədbir keçirilir. Ümumiyyətlə, Bülbüllə çox yaxın dost olublar Asaf Zeynalı. Hətta 1932-ci ildə Bülbül Elmi Tədqiqat Musiqi Kabinetini yaradır ki, məhz burada da Asaf Zeynalı yaxından bütün işlərdə iştirak edir və fəaliyyət göstərir. Nə yaşayıb ki, cəmi 23 il yaşayıb gənc. Bu bir bəstəkar üçün? Yəni, bu müddət ərzində isə həm pedagog olub, bəstəkar olub, gözəl romanslar yaradıb və pedagog da olub. Yeri gəlmişim, Qara Qaray və Tofiq Quliyevin müəllimi olub. Tofiq Quliyev uşaq idi, yeni yetmə idi. Demək, böyük belə maraqla, həsrətlə baxardı öz müəlliminə. Hətta elə olunmuş ki, Asaf Zeynalı özü bir gənc idi, dərs deyəndə 20-21 yaşlı bir gənc və iş prosesindən sonra sevdiyi bir xanımla gəzməyə gedərdi. Və Tofiq Quliyev o qədər maraqla gedərdi, izləyərdi onu. Çünki müəllimini çox istəyirdi və dərsdən sonra gedib görür müəllimim hara gedir və gedib izləyərdi. Kumir sözü var. Kumir idi. Yəni sevgini də bir pedagogun bir müəllimin necə sevmə prosesi də, yəni bir gəzmə, bir sevdiyi insanla gəzmə, bu onun üçün maraqlı idi. Bax, belə maraqlı xatirələr var həmin insanlarla bağlı. Əziz dostlar, indi isə keçirəm mədəniyyət aləmlərinin olan digər yeniliklərə. Musiqişünasların dahi adlandırdıqları gənc bir bəstəkar var idi ki, o cəmi 23 il yaşadı. Amma qısa ömrünün çətin, ağrılı illərini musiqi tariximizin parlaq səhifəsinə çevirə bildi. Söhbət milli romans, piano və simfonik musiqinin banisi olan Asaf Zeynallıdan gedir. Həyatını bütünlüklə musiqiyə həsr edən sənətkarın yaradıcılığında dahi Üzeyir bəyin böyük xidmətləri olub. Ondan xalq musiqisinin əsaslarını öyrənən Asaf Zeynallı, sonralar ölkəmizin ən uzaq güşələrinə gedərək xalq mahnılarını toplayıb. Gənc bəstəkar konservatoriyada Qərbi Avropa və Rus klassik musiqisi dərnəyini də yaradıb. Asaf Zeynallı qısa ömründə musiqi tariximizdə bir sıra janr və istiqamətlərin yaradıcısı kimi qalıb. Bəstəkar öz əsərləri ilə milli pianoçuluq məktəbinin inkişafına da böyük təsir göstərib. Onun 6 piyesdən ibarət Uşaq Süitası silsiləsi Azərbaycan uşaq musiqi ədəbiyyatının ilk nümunəsi hesab olunur. Asaf Zeynallının yaradıcılığı böyük bir salnamədir. Elə bir salnamə ki, onun hər səhifəsində gənc bəstəkarın əks etdirdiyi musiqi obrazları öz təravətini, reallığını bu gün də saxlayır. Bəstəkarın 115 illik yubileyi münasibəti ilə keçirilən musiqili axşam da bunun bariz nümunəsi oldu. Tədbir zamanı bəstəkarın Muğamis Ayağı, Cahargah, Ölkəm romansını dinləyəcəyi, həmçinin onun işləməsi olan Səndən mənə yar olmaz xalq mahnısını da dinləyəcəyik. Bülbülün Memorial Muzeyində keçirilən konsertdə Şövkət Ələkbərov adına 20 saylı musiqi məktəbinin şagirdləri çıxış etdi. Asaf Zeynallının ölməz əsərlərinin ifa olunduğu tədbirə bəstəkarın yaxınları, qohumları, musiqi ictimaiyyətinin nümayəndələri də təşrif buyurmuşdu. O necə ki, qarmoniyanı bilirdi, heç kəs bilmirdi. Ona görə ki, ona Allahdan vergi idi də. O bir dənə musiqini eşidən kimi yazırdı da o nota. Onun belə dahi olmaq elə onda idi. Çox
patriot adamıydı. O ki Belençinə sevirdi Azərbaycanı, Azərbaycanın musiqisini. O onu hər yerdə təbliğ eləyirdi. 1932-ci il oktyabrın 27-sində həyata gözlərini əbədi yuman bəstəkar özündən sonra böyük bir musiqi xəzinəsi qoyub gedib. Cəmi 23 il yaşasa da, insani keyfiyyətləri, fitri istedadı ilə musiqi sevərlərin yaddaşında ömürlük həkk olunub. 400 il əvvəl İspaniyanın Sevilla şəhərində çap olunmuş Un Discurso del Chocolate, yəni şokolad haqqında adlı kitab Portuqaliyada hərraca çıxarılıb. Nəşrin ilkin qiyməti 2000 avrodan başlayır. 1624-cü ildə İspaniyalı həkim və akademik Santiago de Valverde Turistesin yazdığı nadir kitab bugünə dək salamat qalmış 3 nüsxədən biridir. Sözü gedən nəşrin digər 2 nüsxəsi İspaniya Milli Kitabxanasında və Kaliforniyanın San Diego Universitetində qorunur. Şokolad haqqında kitabında elmi araşdırmalar, həkim məsləhətləri və reseplər öz əksini tapıb. 5 bölmədən ibarət olan nəşr şokoladın xüsusiyyətləri və insan orqanizminə təsirindən bəhs edir. Kakao ağacının yetişdirilməsi 5300 il əvvəl indiki Ekvador ərazisində başlayıb. Sonradan bu təcrübə bütün Mezoamerika bölgəsinə yayılıb. Mərkəzi Amerikanın hindu xalqları kakao paxlasını müqəddəs hesab etdiyi üçün ondan hazırlanan köpüklü içki, xokolat adlanırdı ki, bu da yerli dillə acı içki mənasını verirdi. Əfsanəyə görə 16-cı əsrdə Amerikaya qızıl dalınca gedən İspan səyyahları belə yumuşaq bir içkini kəşf edib, sonra isə onu özləri ilə Avropaya aparıblar. İspanlar əvvəlcə onu içki kimi istifadə etsələr də, artıq 17-ci əsrdə xokolatl, şokolad kimi bütün Avropaya yayılır. İndi isə biz sizə gözəl Gəncəmizdən bəhs edəcəyik. Belə ki, Gəncədə müxtəlif dövrlər, əsrləri belə deyə özündə ehtiva edən gözəl tarixi abidələrimiz mövcuddur. Misal üçün, elə Gəncə çay üzərində olan körpü artıq 2 əsrə yaxın onun yaşı var. Sağ və sol sahilləri birləşdirir və çox maraqlı ki, Qurban Səidin məşhur Əli və Nino əsərinin ərsəyə gəlməsində çok gözəl bir, büyük bir müstəsna rol oynayıb, eyni zamanda Vətən müharibəsindən sonra isə adı Şuşa olub, yəni Şuşa körpüsüdür, çox gözəl bir tarixi bir körpüdür də, görürsün, nə qədər məqamlar var. Həm Vətən müharibəsi son dövrlərin tarixinə nəzər salsaq və yaxud bir əsr bundan əvvəl məhz Qurban Səidin bəzən yazıçılar, bəzən onun Çəmən Zəminliyə də aid edir, amma bu Qurban Səidə aid olan əsərdir, yəni bu şübhəsizdir, onun bu əsərində də yer alıb və mən arzu edirəm ki, bu kimi tarixi abidələrimiz qorunsun. Və nə baxsa bizə aid olan və hal-hazırda bizdə olmayanlar da qayıtsın. Məsəl üçün, Gəncə darvazaları qapılarının nə baxsa bizə qayıtmasında böyük həvəs də yəqin ki, bütün gənclər arzulayır. İndi isə keçid alaq həmin tarixi körpüyə. Gəncəçay üzərində mövcud olan tarixi körpü mənbələrə görə 19-cu əsrin 40-cı illərində Çar Rusiyasının zabiti Çarnavitskinin layihəsi əsasında qədim daş körpünün yerində salınıb. Zamanın müasir tikinti normalarından istifadə etməklə, əvvəl taxtdan, daha sonra isə çuğun materialından istifadə edilməklə salınan dəmir-beton konstruksiyalı körpü kimi tarixə düşüb. Zamanının ən möhtəşəm layihələrindən biri olan körpü üzərində hətta 20-ci əsrin 20-ci illərindən sonra tramvay xətti də çəkilib. Vaxtilə Gəncə şəhərindən Qarabağa gedən karvan yollarında müstəsna rolu olan bu körpüyə 44 günlük vətən müharibəsindən sonra Şuşa adı da verilib. Bir neçə mənbələrin məlumatına görə hətta Gəncənin yaxınlığında yerləşən bu körpüdə 13-14-cü əsrlərdə gözətçi məntəqələri də olub. Körpünün sonraki restorasiyası Şah 1-ci Abbasdan sonraya təsadüf eləyir. Yenə çay daşında olan körpü bir balaca uçmuşdur. Onu yerdən restorasiya ediblər və o tağlı körpü formasına salıblar. Amma rusların Gəncəyə hücumundan sonra, eyni zamanda Gəncənin sahibilisiniz ki, dağ çaydı, özü bol sulu bir çaydı, körpüdə tez-tez aşınma verirdi. Körpünün bir hissəsi dağılmışdır. Ona görə 1843-cü ildə rus zabidi Çarnavitski öz təşəbbüsü ilə Qafqaz baş hakiminə körpünün yenidən bərpası haqqında bir layihə göndərir. 1920-ci ildə Gəncə çayının sol sahilində azərbaycanlılar, sağ sahilini isə işğal edən rus-erməni birləşmələri yaşayırdı. Məhz bu dövrdə şəhəri birləşdirən yeganə tarixi körpü üzərində qanlı toqquşmalar baş verib. Xüsusilə Əli xan Şirvanşirin məhz bu körpü üzərində düşmən tərəfindən öldürülməsinə yer verilibdi və Əli xan Şirvanşir körpüdən aşağı düşüb,
onun meydi körpünün ətəyində tapılıbdır və onun cibindən xatirələri belə deyim tapılıb çıxarılıb və bu xatirələr əsasında da Qurban Səid öz əsərini yazıbdır. Sovetlər dövründə Gəncəçay üzərində daha sonra 4 piyada və avtomobil körpüsü inşa edilib. Maraqlısı odur ki, bölgə üzrə yeni tikilən körpülər də 200 ilə yaxın yaşı olan körpünün konstruksiyası əsasında hazırlanaraq çay üzərində salınıb. Vaxtı ilə Gəncənin sağ və sol sahillərini birləşdirən yeganə körpü funksiyasını həyata keçirən bu körpü artıq 2 əsrə yaxındır ki, qədim şəhərin sosial mədəni eləcə də hərb tarixinə şahidlik etməklə yanaşı, həm də Cənubi Qafqazda ilk dəmir beton konstruksiyalı körpü olmaqla da öz adını tarixə yazdırmışdır. Və bizim gözəl mətbəx rubrikamız səhər-səhər bax bu saatlarda biz sizə toyuq rolundan danışacaq. Yəni toyuğun rolundan deyil. Həyatımızdakı toyuq rolu yoxsa nə? Yox, ümumiyyətlə ondan hazırlanmış bir yemək növü. Rol, rulet demək istəyirsən. Yaxşı, baxaq. Əlbəttə mən ilk növbədə həmişə dadmaq barəsində danışmaq düşünürəm. Arada baxmağa da etiraz eləmirəm. Heç olmasa baxım. İştaha gəlim, bəlkə getdim evdə dedim ki, gün səhər İdeya kimi verə bilərsən, mətbəx rubrikasının toyuq rolu var idi. Hazırlayın, baxaq görə necə olur. Bu səhərdə biz 101 lunch restoranındayıq. Təbii ki, baş aşbazımız Qorxmaz bəylə bərabər. Sabahınız xeyir olsun. Sabahınız xeyir, xoş gəlmisiniz Günəy xanım. Qorxmaz bəyin yeməklərini izləyirəm mən Instagram səhifəsindən. Çox fərqli, gözəl bir yeməklər hazırlayır. Eyni zamanda da onu gözəl şəkildə təqdim edir. Və bugün menyumuzda nə var? Əlbəttə ki, bugün hər zaman olduğu kimi gözəl təamlarla Astevi izləyicilərinin qarşısındayıq. Bəli. Bizim əslində bir çox verilişlərimiz olub. Bu da növbətidir. Və bu günlərin toyuq rol salatı hazırlayacağıq. Özəl soslarımız var bizim. Gözəl tərvəzlərdən, miks tərvəzlərdən və toyuğun sinətindən istifadə eləmişik. İçində ispanaq və rəngli biberlər var. Şüt, kişniş, yaşıl reyhan, qırmızı reyhan və qırmızı kahıdan istifadə etmişik. Salatımızı ləzzətləndirəcəksə, burada bizim xüsusi sosumuz var ki, zeytinyağı, kincit yağı var içində, kincit var, nar şərab var, şəkər tozu var. Və biz bütün bu ləzzətləri bağlamaq üçün portakal və limondan, asitdən istifadə edəcəyik ki, bəzən xanımlarımız deyir ki, toksinlərdən uzaq olmaq istəyir. Nə yiyək ki, biz kökəlməyək, kilo almayaq. Bəli, qorxmaz, bu salat əsli sizin üçündür. Ona görə də kanal dəyişmirik. Çünki bu gün çox maraqlı olacaq. Buyuraq, eləcə. Zəhmət olmasa siz mənə qabı verərdiniz. Buyurun. Çox sağ olun. İlk öncə başlayırıq, əziz dostlar. Tərəvəzlərimizdən başlayırıq. Tərəvəzləri belə iri formada. Bəli, bəli. Bıçaqdan istifadə etmirik. Həm bıçaq bizim tərəvəzlərimizin rəngini qaraldır. Eyni zamanda da ləzzətini itirdiyi üçün biz bu salatda, xüsusən də mən bu salatı menüyə saldığım zaman belə daha ləzzətli olur. Qarğıdalımız, konservadır təbii ki, bu gün mövsüm olmadığı üçün konservadan istifadə edirik. Gördüyümüz kimi rəngli biberlərimiz var. Çox yox, hərəsindən bir az, iki dilim qurmağımız kifayət eləyəcək. Xiyardan istifadə edəcəyik. Sosumuzu əlavə edirik. Bu tərəvəzlərə xüsusi dad verən bu sosu. Portakal suyumuzu da unutmuruq. Çox az küncütümüzü əlavə edirik, çünki sonda da istifadə edəcəyimiz üçün. Tamaşaçılarımıza biz izah edək, o toyuğu o şəklə necə gətirmişik? Bəli, toyuğun sinətini döyüdükdən sonra biz duz üstüyə vurub, içinə ispanaq və mən biber əlavə eləmişəm. Siz əlbəttə ki, zövqə görə buna kök əlavə edə bilərsiniz, pendir əlavə edə bilərsiniz. Və fərqə vasitəsilə suda qaynada da bilərik biz, və yaxud da parda da pişirə bilirik. Bu artıq sizin seçiminizə bağlıdır. Mən parda pişirməyi daha tövsiyə görürəm. Mən belə hazırlayıram.
gözəlliyi görən tamaşaçılarımız təbii ki, həvəslənəcək hazırlamağa. Məncə də hazırlasınlar tez bir zamanda ailə üzvləriylə bərabər. Qorxmaz bəy, çox sağ olun, əllərinizə sağlık. Sağ olun, Günay xanım. Gözəlliyi, dad, ikisi bir arada. Möhtəşəm bir salat ortaya çıxdı. Siz isə bizimlə bərabər bax bu gözəlliyi, bu ləzzəti evdə hazırlayın. Ailə üzvlərinizlə bərabər nuş edin. Dəyərli TV səhərçilərimiz, sabahınız xeyirli olsun. Hələlik, sağ olun. Bəli, son dövrün ən aktual mövzularından biri eyni dərmanın müxtəlif apteklarda fərqli-fərqli qiymətə satılması və vətəndaşlar bundan şikayət edirlər. Bildirirlər ki, indi biz hansı apteka üz tutuq? Ümumiyyətlə, apteklarının sayı da çoxdur. Mənim isə cibimə uyğun qiyməti tapmaq üçün, yəni o qiymətə olan dərmanı tapmaq üçün mən gərək bir-bir bu apteklara gəzim. Təbii ki, olduqca önəmli bir mövzulardan biridir, amma misal üçün mən bu günlərdə bir həkimdən belə bir arqumenti eşitdim ki, eyni tərkibli dərman baxır ki, hansı ölkənin istehsalıdır. Əgər Avropa istehsalıdır, bu təbii ki, daha keyfiyyətlidir və onun qiyməti də bir qədər baha olur. Yəni, fərqlərdən biri səbəblərdən bu misal üçün, hesab edək ki, yaxın ölkələrdən gəlmiş, qonşu ölkələrdən gəlmiş dərmanların qiymətində daha belə münasib qiymətlərimiz şahid ola bilirik. Almaniyadan gələn, tutaq ki, hansı bir aptekdə dərmanı görəndə görürsən ki, qiymət biraz bahadır. Amma Tarif Şurasında müəyyən etdiyi bir norma var. O qiymətlər cədvəli var ki, həmin onlardan da kənara çıxmaq olmaz. Yəni, hamı bilir ki, Tarif Şurasının müəyyən etdiyi bu dərmanın qiyməti budur. İndi necə olur ki, məmini, gətirilən ölkədən, ixal olunan ölkədən asılı olur, yoxsa necə yəni, bu qiymətlər dəyişir? Yəni, o gətirilən şərtindən asılı ola bilərmi? Bəlkə çətindir gətirilməsi, bax bu səbəbdən... Onda Tarif Şurasının qiyməti nəyə lazım ola bilir? O da düzdür, bəlmək. Demək, konkretləşibsə, burada müəyyən bir nizam olmalıdır da. Ona görə də bəzən apteklərə gedən bir dərman qiyməti başqadır, o bir apteklə başqadır. Nədən irəli gəlir, niyə belə hallar baş verir, əməkdaşımız araşdır. Seraqvel var sizdə, yoxdur. Bəs Truxal 50 millilik? Truxal resept əsasında verilir. Ancaq reseptləndir? Bəs belə qiymət neçədir? 17 manat 38. 17 manat? 38 qəpik. Çox sağ ol. Və yaxud bir dərmə soruqmuşduq sizdən, Truxal dediniz. Hamısı reseptləndir, hamısı reseptləndir. Neçə dediniz Truxal? Qiyməti? 37 manat. 37 manat. Aha. Bu eksperimenti keçirərkən qiymət fərqini rastlayacağımızı bilirdik. Amma 20 manat fərq çəkiliş qrupumuzda təəccübləndirdi. Vətəndaşlar arasında da sorğu keçirdik. Apteklərdəki qiymət fərqi onlar üçün artıq adi hal alıb. Bir aptekdən alıram bir dərmanı 3 manat 20 qəpik, 10 dənəsin, bir dərmanı 3 manata. Özə yaxın-yaxın aptekdəndir. Bəzi dərmanlar, bəli, hamısı razı-nazıdır. Bir dərmə, eyni dərmə ola bilməz. Qiymətlər hamısı fərqlidir. Tez-tez başımıza gəlir, belə biraz. Bəli, şəhərdə məsələn bir də bir şey almışam mən, Targovda. Deyir, burada biz izah haqqı veririk, bahadır. Ona görə baha satıram. Dərman dəqiq yadımda deyil, belə bir şey olur. Biz üçün bilirik ki, hansı aptekdə aşağı qiymətdə, hansı aptekdə yüksək qiymətdir. Yəni, hamısında eyni qiymət deyil? Xeyr, xeyr. Olub belə bir şey ki, ayrı-ayrı qiymətlər olur. Mən Lökbatanda soruşmuşdum dərmanı. Haradasa gəlib çıxmışdı mənim üstümə 28 manata. Amma gəlib şəhərdə inşaatçılar tərəfdə soruşmuşdum, gəlib çıxmışdı 20 manata. Belə olduğu halda sual yaranır. Eyni dərmanın müxtəlif əczaxanalarda fərqli qiymətlərdə satılması nə ilə bağlıdır? Dərman qiymətinin bir aptekdə ucuz, digərində baha olması bəzi iqtisadi səbəblərlə də əlaqələndirilir. Adiyyəti qurum isə bildirir ki, dövlət qeydiyyatına alınan dərman vasitələrinin qiyməti Tarif Şurası tərəfindən tənzimlənir. Həmçinin qiymətlər ixal olunduğu ölkələrə görə müəyyənləşir. Tarif Şurası tərəfindən hazırki vaxta dək təsdiq edilmiş bütün dərman vasitələrinin toptan və pərakəndə satış qiymətlərinin yuxarı hədd olaraq tətbiq edilməsi barədə qərar qəbul edilmişdir. Bu dəyişiklik qiymətlərlə rəqabət aparılmasına və əhali tərəfdən dərman vasitələrinin tənzimlənmiş qiymətlərdən daha aşağı qiymət alınmasına imkan verir. Belə ki, ixalçılar və apteklər tənzimlənmiş qiymətlərdən daha aşağı qiymətə dərmanları sata bilərlər.
Dermanların tənzimlənən qiymətdən daha baha satılmasına görə qayda pozuntusunun qeydə alındığı aptek inzibati xətalar məcəlləsinə uyğun olaraq məsuliyyətə cəlb olunacaq. Vətəndaşlar isə belə hallarla rastlaşdıqda İqtisadiyyat Nazirliyi yanında anti-inhisar və istehlak bazarına nəzarət dövlət xidmətinə müraciət edə bilərlər. Rauf Məmmədov, Emin Tağıyev, Teleseher. Uçuş rejiminə keç, zehnini sustur. Təbii ki, söhbət burada təyyarə uçuşlarından getmir. Söhbət fly yogadan gedir. Yəni, yoga biz deyəndə, əslində, həqiqətən də insanın beynindəki bütün aqressivlər çıxır. Çünki sən artıq elə bir sahəyə, elə bir mərhələyə keçirsən ki, ruhən başlayırsan artıq inkişaf etməyə. Amma fly yoganın fərqi bu, ənənəvi yogadan söhbət getmir. Daha çox burada pilatesdən biz yəqin ki, söhbət edəcəyik. Düz demirəm, Tofiq? Yəni, sənin sevdiyin əslində pilates və yoga biraz fərqlidir. Fly yoganın özünə məxsusiyyətləri var. Mən elə sual verirsən, sanki yoga mütəxəssisiyim, yox. Amma yoganın çox sayılı növləri var. Fly yoga da maraqlıdır və yoganın üstünlüyü həm fiziki baxımdan, həm ruhən mənəvi baxımdan insanın relax, müasir dildə desək, daha da rahatlanmasıdır, özünü tanımasıdır və özünü yaxşı hiss etməsidir nəticədə. Və bir çoxları yoganın bu mənada faydasını görə bilər. Bu çoxsaylı növlərdən biri də fly yogadır. Görəsən, fly yoga nə ilə səciyyələnir, nə ilə fərqlənir? Gəlin birlikdə izləyək. Yoga, bəli, son zamanların ən çox yayılmış yoga növlərindəndir. Uçuş təəssüratı yaratdığı üçün ona bu adı veriblər. Bu idmanda yeni bir istiqamətdir. Təlim üçün xüsusi hamaklardan istifadə olunur, bu da çox səy göstərmədən müxtəlif hərəkətləri etməyə imkan yaradır. Bu yoga növü xüsusi təchiz olunmuş gözəl mənzərəli otaqlarda edilir. Təlimçi Mehriban Hüseynova 10 ildən çoxdur ki, profesional yoga ilə məşğuldur. Rusiya, Bali, Hindistanda təlimlər alıb. Deyir ki, bugün fly yoga üçün müraciət edənlərin sayı olduqca çoxdur. Gəliş səbəbləri isə müxtəlifdir. Rahatlaşdırıcı müəyyən nimətlər var ki, digər yoga növlərində onlar yoxdur, çünki qamaq digər növlərdə yoxdur və bu da xüsusilə kömək edir ki, belin daha yaxşı funksionallığının artırılmasına kömək edir və üstəlik qorxu, özgüvən bu kimi problemləri daha effektiv şəkildə, daha qısa zamana aradan götürməyə kömək edir. Fly yoga bədənin yenilənməsinə, elastiklik və çevikliyin artmasına səbəb olur. Əzələ gücünü və dözümlüyünü artırır. Zihin aydınlığı yaxşı əhval ruhiyə yaradır. Burada da hərəkətlər musiqinin müşahidə ilə icra olunur. Sanki insan bir aləmdən digərinə keçid edir. Fly yoganın, ümumiyyətlə yoganın bütün növlərinin zihnə və bütün orqanizmə çox böyük faydaları var. Fokuslanma, koordinasiya, daha sonra hətta yuxu kimi problemləri aradan götürməyə kömək edir. Bir sıra xəstəliklərin şəfalanmağına kömək edir. Belə ki, hansı həkimə getsək, bütün problemlərin, bütün xəstəliklərin 90%-dən çoxunun streslə bağlı olduğunu bizə daimi deyirlər. Fly yoga isə bir mənalı olaraq çox kömək edir ki, stresi aradan götürüb rahatlanmağa və sağlam bədəndə, sağlam ruha nail olmağa. Fly yogaya gələnlər arasında yaş kateqoriyası yoxdur. Bu idman növünə kişilərə nisbətən xanımlar daha çox üstünlük verirlər. Beynimin və bədənimin daha sakit, daha rahat olduğunu hiss edirəm. Özümü ruhsal olaraq sağlam və gümrah hiss etdiyim üçün məşğul olmaq xoş gəlir mənə fly yoga ilə. İlk öncə sosial şəbəkələrdə gördüm, çox xoşuma gəldi. Maraqlı gəldiyi üçün qoşuldum, amma sonradan faydalarını gördükdən sonra yenə davam etmək istəyirəm. İstənilən fitness səviyyəsindən, çəkidən və bədən tipindən olan şəxs bu növ yoga ilə məşğul ola bilər. Əsas odur ki, hər kəs verilən tapşırıqları yerinə yetirsin və vaxtında dərslərdə iştirak etsin. Sağlam bədənlə yanaşı, sağlam ruha sahib olmaq istəyənlər üçün fly yoga ən doğru seçim ola bilər. Gülnar İlqarqızı, Zaur Həşimov, Teleseher.
Səhər öz proqramını davam etdirir. Bizim çox gözəl bir rubrikamız var, sualım var və müxtəlif sahələrin nümayəndələrinə tamaşaçılarımızın suallarını yönəldirik. Bu dəfə bizim qonağımız xalq artisti Fatma Mahmudovadır. Biz onu komik rollardan daha çox tanıyırıq. Yəqin ki, indi bax, bu sual cavabda da səmimi olacaq Fatma xanım. Mən bilmirəm, Fatma xanım yoga ilə məşğul olur ya yox, amma misal üçün elə yaşlı insanlar var ki, yoga ilə məşğul olur. Bir dəfə məclislərin birində 1940-cı il təbərrüklü yeri gəlmişəm. Daha bir xalq artistimiz, Niyamədin Musayev, Niyamədin müəllimin 83 yaşı var. Dedim, mən tələsirəm, yoqamın vaxtıdır. Nə gözəl. Dedim, nə gözəl. Yəni, həqiqətən də onun belə bu cavan, belə bir şux qalmasının səbəblərindən biri də elə həmin yoqaydı. Bilmirəm, fly yoqaydı, ya başqa növüydü, amma sənin halda yoqa ilə məşğul olmağın faydaları var. Görək, indi digər xalq artistimiz sualları necə cavablandırır? Sabahınız xeyir olsun, çox dəyərli tamaşaçılarımız. Telesəhər verilişinin bugünkü qonağı mən, Fatma xanım Mahmudovadır. Mənə elə gəlir ki, siz də məni sevirsiniz azdan çoxdan. Buyurun, mənim... Onda bir də başlayayım. İnanın, mən sizinlə nəfəs alıram, sizinlə yaşayıram. İndi də sizdən gələn suallara istəyirəm. Əgər cavab verə bilsəm, verəcəm. Keçirik suallar. Adətən... Sənət adamları öz övladlarını davamçıları kimi görmək istəmir. Siz necə? Əgər mənim evladımın həqiqətən onun fitri istedadı varsa, istərdim ki, Nigar Tofiq mənim davamçım olsun. Elə davamçımdır, elə atasının da davamçısıdır. Çünki mənim ömür gün yoldaşım da Tofiq Qarayev çox sənətkarıdır. Mən elə gəlir ki, Nigar hələ... Məndən də çox-çox-çox-çox istedadlıdır. Ha, qocaqmışam, mən neynirsiniz? Seriallar daha çox gəlir gətirir, yoxsa toylar xına yaxdılar. Mən yaradıcı insanam. Bu xına söhbətinin mənə qətiyyən dəxili yoxdur. Amma seriallara can qurban. Mən seriallarla həqiqətən səhnədə ki, oynadığım rollarla bərabər demək olar ki, Seriallardan çox tanınmışam. Elməddin Cəfərova dərin minnətdarlığımı, təşəkkürümü bildirirəm ki, seriallarla məni yaman sevdir bu kütləyə. İncimiyim məndən. Mən bu səhnədə öləcəm. Məşrubadın sözü olmasın, əlhəmdülillah, quş kimiyəm. Sualların içində deyərdim ki, ən gözəldir. Uğurlarınıza sevinənlər çoxdur, yoxsa paxılınızı çəkənlər. Elə mənim, bax, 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 bu yaşımda, bax, görürsünüz də, hələ mənim bir, o haradasa olar da, bir 20-25 yaşım. Yaşım çoxdur də. Amma bu yaşımda təsəvvür edin ki, məni sevənlərim daha çoxdur. Həqiqi çoxdur. Allah onların da canını sağ eləsin. Sevinsələr də sağ olsunlar. Sevinməsələr. Nə dedin? Qoy bunu da götürüm ayarlı, gör neçəsi qalıb. Hansı rolun hələ də həsrətini çəkirsiniz? Ürəyim istəyən rollarımı yetərincə ifa eləmişəm. Heç kimə qadağa qoymurlar ki, yox, sən bu rolu oynaya bilməzsən. Mən durum deyim ki, mən Otello-da Dezdemona oynamaq istəyirəm. Bu düz deyil, mən girən kol deyim. Mən heç əvvəllərdə onu oynaya bilməzdim. Nə olub mənə, kimin qızından əsliyəm? Həsrətində bir rolum qalmışam, bir rolum var. Albert Camus'un. Anlaşılmazlıq faciəsində ana obrazı və onu bugün də mən sevə-sevə oynayaram. 30 ildən artıq keçib, onun bir balaca sözü mənim yenə də yadımdadır. Görün, gözümü yumum götürüm. Hamını ürəkdən güldürən Fatma xanımı kim güldürür? Mən güldürmək asan deyil. Nigarın serialda ifa elədiyi o görüntülərə baxdıqca çox belə ürəkdən gülürəm. Mən istəyirəm ki, tamaşaçılarımızı təbii gülüşünə, təbii gülüşlərlə, gülüş vurulmasın, ey o gülüşlərin üstünə, özləri gülsünlər. Bilmirəm, mən nə danışdım, nə danışmadım, o yaxşı danışmadıqlarımı belə eləyərsiniz, yaxşı danışdıqlarımı belə eləyərsiniz. Əla olar, güləş, güldürək, hamınızı qucaqlayıram. Amma o danışa bilmədiklərimi qırıq kəsirsən, yaxşı. Öpürəm sizi, bağrıma basıram. Salamat qalın.
Azərbaycanımız bir tolerantlıq modeli kimi dünyada həqiqətən nümunəvi ölkələrdən biridir. Bir çox ölkələr hətta vətən müharibəsi dövründə də bizdə mövcud olan o tolerantlıq, ölkə ərazisində yaşayan müxtəlif belə deyək də adət-ənənələr yaşadan, dili və dinin nümayəndələrinin o dostluğunu, bir yerdə gözəl firavan yaşamasını həmişə misal olaraq, ibrət olaraq, nümunə olaraq gətiriblər və belə bir regionlarımızdan biri də, rayonlarımızdan biri də Zaqatalıdır. Buranın Suvagil kəndi var Zaqatalının və orada saxurlar yaşayırlar. Bəli, indiyə kimi mədəniyyətlərini qoruyub saxlayıblar, dillərini, rəqslərini. Zaxın özü də gözəl musiqi ansambulları var. Bəli. Çox xeyrxalq, qonaqpərvər və çox gözəl mədəni tarixə malik olan bir xalqdır ki, Azərbaycan ərazisində artıq əsrlərlə ki, yaşayırlar. Və azərbaycanlıların bir daha tolerantlıq nümunəsi olaraq saxurların öz mədəniyyətlərini qoruyub saxlaması, firavan həyat sürməsi və necə yaşayırlar, necə dolanırlar Zaqatalada, bizim gözəl Dilbər Gülşəmizdə. Elə əməkdaşımız arayıb araşdırıb saxurların həyat tərzini. Etnik rəngarəngliyi ilə bilinən Zaqatala rayonunda məhz 30 minə yaxın saxur xalqının nümayəndələri yaşayır. Saxurların kompakt şəkildə yaşadığı kəndlərdən biri isə məhz Suvagil kəndidir ki, burada saxurlar öz dillərini və adət-ənənələrini hələ də qoruyub saxlayırlar. Kəndin Ceyranım xalq kollektivi həm Azərbaycan, həm də saxurlara məxsus mahnı və rəqsləri ifa edir. 1980-ci ildən fəaliyyət göstərən kollektiv müxtəlif festivalların iştirakçısı və mükafatçısı olub. Bizim üçün qürur verici olan Qarabağda Xarı Bülbül Festivalında Şuşada iştirak etməyimiz idi. Biz çox sevindik, çox sevindirici hal idi ki, biz orada saxurların adət-ənələrini gedib orada nümayiş etdirdik. Ansambl repertuarına nəğmələr, lirik mahnılar, layla və bayatlar daxildir. Kollektiv saxurlara məxsus toy adət-ənənələrini də yaşadır. İndi bizim hal-hazırda göstərdiyimiz səhnə saxurların köhnə adət-ənələri olan xınayaxtı mərasimidir. Biz elə bil orada çoxlu qızlar toplaşırıq, həm gəlin olur, oğlan tərəfi gəlir, xına qoyurlar, həm oxuyuruq, həm oynayırıq. Saxur mahnı və folklor nümunələrinin ifası zamanı tambura xüsusi yer ayrılır. Tambur ifaçısı Turac Turacov neçə ildir Ceyranım ansamblının üzvüdür. Mənim rəhmətli atam bu tamburun dövrün çox gözəl ifaçılarından biri olub. Mən özümdəki hardasa, deməli 70-ci illərdən bu tamburu ifa eləməyə atamdan öyrənmişəm. Sırf özüm musiqiləri, bizim köhnə bayatıları, musiqiləri, bayatıları araşdırıb bu uşaqlara, gəncləri öyrədirəm. Çalışıram ki, bu köhnə bizim dədə-babalardan bizə miras qalan bu gözəl aləti gələcək nəsillərə ötürək. Yeni Suvagil kəndinin 5 minə yaxın əhalisi var. Bu kənd köhnə Suvagildən köçüb gələnlərin hesabına yaranıb. Saxurlar Zaqatalanın digər kəndlərində də yaşayırlar. Rayonda onların ümumi sayı təxminən 30 min nəfərdir. Doqquz yaşlı uşağın şəxsiyyət vəsiqəsinin bərpa edilməsi ilə bağlı istənilən asan xidmət mərkəzinə valideyn və qanun nümayəndə müraciət edə bilər. Müraciət edilən zaman müraciət edən valideynin şəxsiyyət vəsiqəsi tələb olunur. Yeni nümunəli şəxsiyyət vəsiqəsinin bərpa edilməsi ilə bağlı sənəd təqdim olunan zaman foto şəkil mərkəz daxilində xüsusi aparat vasitəsilə çəkildiyinə görə uşağın da iştirakı mütləqdir. Yeni nümunəli şəxsiyyət vəsiqəsinin bərpası ilə bağlı sənəd 1 iş günü müddətinə hazırlanırsa 90 manat, 3 iş günü müddətinə hazırlanırsa 70 manat, 10 iş günü müddətinə hazırlanırsa 30 manat məbləğində dövlət rüsumu ödənilir. İtirilmiş şəxsiyyət vəsiqəsi köhnə nümunəli şəkilsiz şəxsiyyət vəsiqəsi olubsa, şəxsiyyət vəsiqəsi 1 iş günü müddətinə hazırlanırsa 30 manat, 3 iş günü müddətinə hazırlanırsa 25 manat, 10 gün müddətinə hazırlanırsa 5 manat məbləğində dövlət rüsumu ödənilir. 15 yaşa çatmamış şəxslərin hazır şəxsiyyət vəsiqələri valideyn və ya qanuni nümayəndəyə təqdim olunur. Valideyn və ya qanuni nümayəndə iştirak edə bilmədiyi halda onun etibarnamə ilə səlahiyyətli nümayəndəsi də müraciət edə bilər. Bu zaman etibarnamədə müvafiq
müvafiq xidmətlə bağlı səlahiyyətlərin verilməsi qeyd edilməlidir. Etibarnamə onlayn qaydada təsdiq olunubsa, onun sürəti təqdim olunur, yaxud başqa ölkədən əldə olunubsa, etibarnamə müvafiq qaydada rəsmiləşmiş olmalıdır və notariat qaydasında təsdiq Azərbaycan dilinə tərcümə edilmiş şəkildə təqdim olunmalıdır. Və sırada bizim çox maraqlı bir rubrikamız var. Qalib ol rubrikası. Əgər siz uduş əldə etmək istəyirsinizsə, qoşulun rubrikamıza. Uduş isə nədən ibarətdir? İki biletdir. Söhbət Azərbaycan Dövlət Akademik Musiqili Teatrında sabah nümayiş olunacaq. Nəğməmə inan tamaşasına 4 nəfərlik biletdən söhbət gedir. Odur ki, ilk sual artıq səsləndirək. Sual belədir. Ölkəm romansının müəllifi kimdir? Hansı bəstəkardır? Biz bugün yeri gəlmişkən təqvim rubrikasında həyatdan vaxtsız köçmüş bu Azərbaycan milli romansının əsasını qoyan bəstəkarı yad etdik. Ölkəm romansını kim yazıb? Düzgün cavabı bilirsinizsə, 537-0375 nömrəsinə zəng vuraraq bizim viktorinamıza qoşula bilərsiniz. Son dövrlərdə müzakirə olunan məsələlərdən biri də hava durumudur. Məsəl üçün, bir müddət isti oldu havalar, amma dedik elə bil ki, yay gəlib. Artıq o bir balaca qalın gödəkçələrdən çıxdılar. Dünən hava necə küləkli gördün? Amma birdən-birə də dünən havanın elə dəyişməsi, biz veriliş aparırdıq da, sənə birdən xəbər gəldi ki, artıq külək qalxıb. Küləyin uğultusunu hətta biz burada eşidirdik. Dünən gün ərzində Bakıda çox güclü külək əsdi. Sinoptiklər bunu proqnoz etmişdilər. Hətta Fövqəladə Hallar Nazirliyinin bir xəbərdarlığı da oldu ki, maşınları, avtomobilləri Bakıya qarşılı yerdə saxlamayaq. Və ya insanlar reklam dirəklərinin bir balcı kənarda. Gün ərzində bu külək, həqiqətən də, bilirəm ki, külək sevən və sevməyən insanlar var. Bunun məsələ bilə kateqorik. Mən heç sevmirəm külək. Görəsən, bu küləkli gün davam edəcəkmi? Dünənki küləkli günün biz bugün də şahidi olacaq mı? Yoxsa hava düzələcək, sakit, rəvan hava olacaq. Həmkarımız Günlara bağlanaq, o daha ətraflı məlumatı çatdırsın. Sabahın xeyr olsun Günlar, 5 aprel tarixi. Bugün hava necə olacaq? Buyur. Salam, sabahınız xeyir olsun, hörmətli tamaşaçılar, studiyadakı aparıcılarımız, hər kəsi salamlayıram. Bəli, bugün həftənin cümə günüdür və bildiyiniz kimi Ramazan bayramı ilə əlaqədər sabah, yəni həftənin 6-cı günü də iş günü hesabı olunur, məktəblər açıq olacaq, bir çox yerlərdə insanlar işə gedəcəklər və buna görə də havanın necə olacağı hər kəsi maraqlandırır. Həftə sonu hansı hava şəraiti gözləyir bizi? Bu haqda bizə daha ətraflı məlumatı Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşı Leyla xanım Mədətova verəcək. Leyla xanım, xoş gördük, sabahınız xeyirli, uğurlu olsun. İki gün ərzində, yəni həftə sonu ölkə ərazisində hava şəraiti necə olacaq? Salam, sabahınız xeyir. Aprelin 5-i və 6-sı Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin 6-sında gecə və səhər bəzi yerlərdə yağış yağacağı ehtimal olunur. Mülayim cənub-qərb küləyi 6-sında şimal-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gün orta saatlarında 13-18 dərəcə isti olacaq. Bölgələrə gəldikdə aprelin 5-i Azərbaycanın rayonlarında hava şəraitinin əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin 5-i axşamdan 8-i axşama dək şimal və qərb rayonlarından başlayaraq bəzi yerlərdə eləcə də Qarabağ və Şərqi Zəngəzur bölgəsində ara bir yağıntılı olacağı gözlənilir. Ayrı-ayrı yerlərdə yağıntıların intensiv olacağı, şimşək çaxacağı, dolu düşəcəyi, dağlıq ərazilərdə qar yağacağı ehtimal olunur. Gecə və səhər bəzi rayonlarda duman olacaq, mülayim şərq küləyi əsəcək. Havanın maksimal temperaturu mərkəzi aran rayonlarında 18-23 dərəcə, dağlarda isə 10-15 dərəcə isti olacaq. Təşəkkürlər Leyla xanım, ətraflı məlumat üçün. Hər kəsə xoş həftə sonları arzusu ilə mənim bu saata çatdıracaqlarım bunlar idi. Sözü ötürəm studiya aparıcılarınıza. Hələlik. Çox sağ olun. Demək, hava yaxşı olacaq. Öyle gördüyü arxa fonda hələ külək yox idi. Mən sənin prognozuna daha çox inanıram. Bir dəfə də olsun yanılmışam. Heç vaxt yanılmamışam. Bir dəfə də olsun ümidlərini doğrultmamışam. Doğrultmuşam. Bu dəfə də doğrulacam. Reklamlara bax, hər şey yaxşı olacaq. İndi isə biz sizinlə bərabər 67-ci ilə səfər edəcək və Azərbaycanın görkəmli sənətkarı Ağasadıq Gərəybəylinin 70 illik yubileyini kadrlarını sizə izlədəcək. Görkəmli ilə komediya aktioru idi. Biz onu həm filmlərdə, tamaşalarda tez-tez izləmişik və onun haqqında ilə onun nəvəsi ilə də Respublikanın baş psixiatrı, Tibb Universitetinin rektoru, profesor Gərək Gərəybəyli onun nəvəsi ilə izləmişik. Hal-hazırda çox tarixi görüntüləri izləyəcəyik. 1967-ci ildə 70 illik yubileyini qeyd edən aksiyorumuz Ağasadıq Gərəybəyli. Thank you.
Bugünlərdə Respublikamızın ictimaiyyəti Azərbaycan Seri Xalq Artisti Ağasadıq Gərayvəylinin anadan olmasının 70 illiyini təntənə ilə qeyd etdi. Respublikanın Xalq Artisti Əli Zeynalov Gərayvəylinin zəngin və çoxcəhətli səhnə fəaliyyətindən danışaraq onu sənət yoldaşları adından təbrik etdi. İstedadlı aktyoru təbrik edənlər ona can sağlığı və yeni-yeni yaradıcılıq müvəffəqiyyətləri arzuladılar. Gərayvəyli səmimi təbriklər və xoş arzular üçün öz təşəkkürünü bildirdi. Hələ gəlməm, hə? Əgər bunu balonlar imiş, maşallah, maşallah, mən sizi tanımadım. Dinleyeceğim, beğenirler beni. Ben şerdence bu zaman sparsın elleri okatsın. Maşallah bir saat içinde böyle değişme yok. Yoksa üstümü unlu görüp adımı değirmanı çağırdı. Maşallah, maşallah. Gene sen vaktinde gelenler. Güzel kadınlar hem iş özlerinin ağzına para var. Yağın biraz geçer de. Ne konuşuyorsun? Onda battık gittik. Mende de hösele yok. Hadi. Bura bak, onun adı neydi? Nazlı! Başı Nazlı dedi de. Ali. Hele Nazlı hanım diğer iyi. O da sizin ailevi işinizdir de. Bura bak, ne? Sıfır. Ha. Bu adamlar mesin benim gözüm su içi bırakıyor. Yazık arvadını yitirip. Arvadını yitirip? Ha. Ne danışırsın? O da ne hoşbaht adamdı. Yavaştansın eşi de. İstərdim, bax o tamaşaların tam versiyaları bilmirəm. Bax bu gözəl tamaşalar, yəni Sadıq Gərayvəli də daxil olmaqla bizim o mərhum görkəmli aktyorlarımızın gözəl çıxışları, tamaşalarda, filmlərdə, filmlərdə izləyirik. 1955-ci il Bəxtiyar filmini xatırladılar. Bəli, bəli. Administrator, Rəşid Beyfilovun administratoru. Kim oxuyacaq? Mən oxuyacağım. Ha, ha. Çox gözəl kadrlar həqiqətən və bizə belə deyək də düzdür son dövrlərdə gənc nəsil bir balaca az baxır o filmlər. Biz də o filmlərin həmin kimi onlarla böyümüş idi, xatirələrimiz də çoxdur. Bax belə gözəl əhval ruhiyyədə enerji ilə sizdən ayrılırıq. Bugün bizim son günümüz deyil, hələ ki bu həftədən şənbə günündə biz sizinlə bərabər görüşəcəyik, bərabər olacaq. Bizi sabah gözləyin, mütləq görüşünüzə gələcəyik. Günümüz uğurlu olsun, əziz dostlar, sabaha gələr. Sağ olun.